بسم الله الرحمن الرحيم اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك تبعا وتمتعه فيها طويلا سلام عليكم ورحمة الله عزيز ديارلي. Vilayət TV izləyiciləri, hər vaxtınız bir daha xeyirli olsun inşallah. Hz. İslam peyğəmbəri Hz. Məhəmməd Mustafa sallallahu alayhi ve alihi ve sellem mübarək hədislərindən birində belə buyurmuşdur. Əli əli demək özü bir ibadətdir. Dəyərliz izləyicilər, o verlişi izləyirsiniz ki, o verlişdə Mövlamızın adı zikr olunur odur ki ekranlara yaxınlaşək verlişimizin dəyərli qonağı Həccətül İslam və Müslimin Seyid Abidyandır. Salamun alaykum və rəhmetullah. Hər vaxtınız xeyr olsun ustam. Aleykumussalam və rəhmetullah. Sizün və əziz izləyicilərin də cəmiyyəti xeyirli, afiyətli olsun. Salam Mərcədiəm əziz izləyicilərə. Bəs sizə əzizəm. Çox sağ ol. Allah can məsləət eləyəm inşallah. Bizə xeyr-i dünya və xeyr-i axirət, afiyət-i dünya, afiyət-i axirət inşallah nəsib eləyə. Çox sağ ol ustad. 16-cı xütbədə qalmışdıq. Həzrət dedik ki, insanları üç dəsliyə bölüdü. İstərdim ki, burasız. Bəli. 16 16-cı xutbədə həzrət insanları üç yerə böldü. Biddəki əhl-i behştlər, biddədə ümidvar əhl-i behşt olalar, biddədəki əhl-i zəhənnəm və hələkətlər. Ondan sonra həzrət buyurdu: "Əl-yəminu və şəmalu məzəllə. Ə, sağ, sol içinixti və tərikul bostah, hiyəl caddə." Və o vəsət ortancı yol Bəl. ki ortancı yol ərselədim yəni düz yol. Bə. Düz yol çi hədəfə çatdırar bizi məqsədə çatdırır. Çünki məqsədə çatmağa bir yoldan artıq yoxdur. İki nöqtənin arasında bir yoldan artıq düz yoldur. Qalani inhirafti, azğınlıqdı sağ-sol. O əzəz bürdü düz yoldur, caddəti, o məsirdir ki bizi hədəfə çatdırar bəni arzəla tuğçu buçu buyururyam sağ sul azkinlixti ya nə məna sağ sul eee yəni ifrat təfrit ifrat düz yol bir şey bir yol idi eee həqiqət də bir şey idi aləmdə hər nədə hər mövzuda hər zəminədə istə sux biz baxaq həqiqət bir dənədir iki dənə deyr bilə xərə Bu miz ya var ya yoxdur. Həqiqət bu bir şeydir. Əgər biz indi ayrı sözlər deyox, xidaf və həqiqət. 2 ilə 2 4-dür. Bəli. İndi biri cəli nəcür fikirlidir, 2 ilə 2 5-dir. Biri ayrıcür fikirlədi 6-dır. Mümkün deyil. Şüincə adam bə. cəli deyil, nə 5-dir, nə 6. Məsələn 3-dür. Biricə tapıldı 2 ilə 2 4-dür vəli alam-ı vaqe və bir şeydi. Vəqeiyyət həqiqət alamında bir şeydir. Həqiqətdə 2 ilə 2 4-dür. İndi siz fikirləyirsiz 5-dir, mən fikirləyirəm 6-dır, o birisi fikirləyir 15-dir. Onlar vəqeiyyəti dəyişməz. Həqiqəti aradan aparmaz. Vəqeiyyət yerdən aparmaz. Düz yolda bir dənədir hər şeydə. Düz yol bir dənədir. Ondan sonra acərlə tapılıb bizim azğınlıqlardır. Biz insanların gələt istibah fikirləyib, gələt istibah nəticə almalıdır. Çünki onlar fələt fikirlərimiz ya ifrat cəhətindədir ya hmm. təfritdə. Gələt Təfrit. işimiz ya ifratdadır ya təfritdədir. <təfricdədi> o də həm əxlaq, fəzail-i əxlaqi, məkarəm-i əxlaq, yaxtı əxlaqlar ə, o vasətdədir. 2 dənə pis əxlaqun arasında. Şücaət təhəvvürlənən cəbr qorxunlar arasındadır. Qorxunun arası. Bu birsilərcə haciz. Əməldə də o cürdür. Əməldə də biz nəcərə ifrat eləyək, nə təfrit. Nə səhərdən axşama namaz qılaq, nə də ki heç qılmayaq. Əndazəsi icəq. Amma əndazə adamların mənərifətinə, o imanına qədər təfavut edir. Ben. Etiqadat yani. da o cürdü. Etiqadatda da ifrat təfritə cərəh düşməmək. Etiqadatda da biddə ifrat eləni. Yəni əqida məsələdə. Əqida məsələsində, əqidəə bəvər məsələsində hə. onda da biddə məsələn Allahun muridində ifrata düşüblər, Allahı təyiflərçi heç tanıma olmaz. Allah təyiflər hə. Aslan tan ə, mərifət tanılmaz bir şəkildə salıb. Mərifətin yani. mənası yoxdur. Allahı şinaxt, mərifət tanıyasan olmaz. Hə. Biddədə təfrit elib deyirlər niyə Allah ilə bizi kimindir? Allah ilə insanlar kimindir? Cism biliblər. Bu cəssəmə deyirlər onlara. Bir dəfə tətilə qəil olub deyib hə. olmaz, şallah tanıyır. Bir də təşbihə qəil olub Allahı insana oxşatdı. Amma ortancı yol nə mənedir ki düz yoldur. Bət ki Allahı tanımaq olar. Amma nəyin ki bir cismi kimin ki görəx deyə. Bəli. Qalbi no, gözünə. Qalbi gözünə. Qalbi gözü də nəcən bunu inanayıb başa düşə əsərlərdən. Bu dünyada əsərlər ki görək. Bəli. Bundan bilib bu dünyanı Allah. Elə bu yaradılış alamına baxanda nə qədər bizim, nə qədər qədə bəşərün elimi xoxalı ebli etiqada görə Allah çox haldır. Çün niyə? Çün alamda o e, riz işlərə, ya o çox əzəmətli vücudlara nəmanəti insan e, eləyə bilər ki, be, başa düşə bilə ki, bunlar nəmanəti. Məsələn biz elə bu keçə günüz, o keçə günüz hesabçı taplandı da bu öz-özünə olmaz. Ya cəlməncəliyəm, görürəm burda bu miz vardı. Biliyəm. Yəni stolun baya... olmağına baxırıq. Mən stolun ustulunu ben... burca görürəm. Bu hesab kitabla biliyəm bu ustulu qoyan var imiş yani, öz də. Yəni öz-özünə gələ bilməz. Dünyada da şey bu nəzmin mənbədi görürəm, bu nizamı görürəm. Gün e, hesab kitabla işdi, işte, gecə günü gec hesab kitabla işdi. Işte. Yəni sus 8 direysən buxarılib cəli aşağı ha. məsələn duni bular hamısı da dünyada nə məna var mən hmm. özüm elə o maşından gələndə fikirlədim dedim ki məsələn nə qədə bizim bu məğzimiz dəqiqləşdi beynimiz yəni var. beynimiz nə qədə dəqiqləşdi dəqiq, dəqiq hesablıyam yəni bu gündəşət minlərlə dəfə bunu ya, biz biz ancaq veririk o Mən görürəm məsələn, o steyxibandan sonra bilirəm nə sürətdə getsəm ona çatacağam, dəyəcəyəm, dəyməyəcəyəm. Ondan maşının sürətini müəyyən edirəm. Yəni millimetrajı hətta insan hesablaya bilir beynində. E, hesab eləməsəm məgzin mən gələc istibahçidan vuram də onu. Yanlışlıq olar orda. Yox, e, elə o halda da yenə hesab eləyirəm ki, o qabaqdadaca maşının yanından nəzər sürüşəcəyəm. O da yenə fərmanı alıram bir ara. Nə qədər məqs dərikçəyəm. Xo, buları kimi verib, buları Allah verib. Bundan mən Allahi tanıram. İstəmirəm əlam bu mövzuda çox danışam. Asardan və əsərlərdən, o şeylərdəki aləmdə çünki yox, bilirik Allah var. Bəs Allahi tanımaq olar. Amma deyəm Allahın qəlbini belədikcə belədir. Orasını tanımaq olmaz. Bu vəsətdir. Bu həddə vəsətdir. İtikadətə tənsürə arzusuun ki biz o əfalda da cinə hətte vəsətə cərəq qoyuluruq ya belə bir növ et, şahid məsələn itikadətə qaytarma qoyurlar məsələn bu kim mən ayə bu adamda məcburam hər iş görməyə o üçün göbəğoma çıxı mən ixtiyarım yoxdur. Mənim əlimdədir. Və cəbrin əncaliq qopqo. Yox, yer hər nə mənim, mənim əlimdədir. He, bunları yazılıb bizim taleyimizə yoxsa ki, ixtiyari olaraq? Ə, yazılıb. Məni məsələn istəyəm, istəmirəm, mən cərahpür doğulaydım. Bəziləri yarpaq ayəsini bu məsələyə işarə edirlər ki, bir yarpaq belə Allahın izni olmadan yerə enməz. O, o o onun üçtəsi elə Bəl. nə mənədir, onu istəyəm, istəməz deyəm. <coughs> Bu mənalam pura bevardiyam cəbri deyə məcbur gəlim gəliyəm. Cəbridirs mənim istəyəm istəməyəm bu olacaq. Buna deyirlər cəbr. Yəni Allahın bid təqdiri. Bə də bir də cəbrə qoyuldu. Yəni dəqiq e, Allah bizi e, bizə bir şeylər e, ilzam elib, icbar elib, onu görməliyik. Bəli. Mən imradımın, ixtiyarımın, istəyimün heç əsəri yoxdur. Bunun qabağında birdə təfrit elib. Çox gətirib, çox geri gəlib deyib nə mənə. Deyib: "Sən Allah alamı xəلق elədi, getdi qırağa. İndi hər nə bizim əlimizdə. İstəsəm mən gedəcəm, istəsəm gəlməyəcəm, istəsəm burdan durub gedəcəm filan. Allah deyə bilməz." məni qoymaya getmirəm. Hər nə mənim ki. Bir dənə zavod kimi gedi, məsələn, bir dənə adam mühəndisçəliyi onu düzəlddi. Qoy çıxır getdi, zavod özü işləyir da. Bir dənə məsələn kompüter Həm. özü işləyir. Bu ifrat təfrit. O da bizim heç istəyimizin əsəri yoxdur aləmdə. O şeylərdən çıxabogumuza çıxıb. Bu birisidir. Hər nə bizim istəyimiz əydə şey nəsəri yoxdur. Amma biz nə deyirik? Biz ortancı. Bəli. La cəbrə bizim imamlar öyrətdi bizə. La cəbrə və la təfvis. Dey nə o cəbrə cəbri deyənlər düz deyilə bu. Bəli. İxtiyar deyənlər düz deyil. Bəlkə nə mənədir? Əmrün beyin əlmri. Bəli. Ortancı ortancı hədd. Ortancı həddin əmanəti gələn biz onda dey sözümüz. Ortancı budur ki bu aləmdə hər iş istəyə baş verə iki şey ona lazımdır. Biri bu ki məni istəyəm mən, məni insan, adam. Biri dəpati Allah da də icazə verə. Oların biri dediyi elə hərnə Allah dediyi, bu birisi də dediyi hərnə adam dedi gidi. Biz diyor de yok ortancı. Allah ile adam ikisi bir şey isteseler olar. Allah da istemesi olmaz. Adam da istemese olmaz. Burada bir, o, bəli, bir sual yaranır ki, yani e, Allah'ın hökmünə çatan bir hüküm vardır mı? Veya yaxud da Allah'ın hükmü değişilmez olabilir mi? Veya yaxud belə deyək, e, bir hüküm olabilir mi ki, insan ona razı olmasın, insanın razı olmamasına göre Allah'ın hükmü değişebilsin? Bu Biraz tozu hiss edir. İzah istəyi təbii ki, qısa bir e, ə, əməkdaşımız işarə eləyir mənə, fasiləmiz olacaq və e, yenidən qayıdacağıq mətləbə inşallah. Dəyərli izləyicilər, qısa fasilədən sonra verilişimiz davam edəcək. Təyinləniz deyicilər, qısa fasilədən sonra verlişimiz davam etməkdədir. Xatırladım ki, nəhsül bəlağə, yəni hikmətlərlə dolu xəzinə olan verlişini izləyirsiniz. Verlişimin qonağı Ustad Hüccətülislaməül Müstəmin Seyid Abidiyandır. Bən ustad çox mühüm bir nöqtəyə işarə buyurdunuz ki, bəziləri hətta Qur'an-ı Kərimdən bu ayəni sitat gətirirlər ki, Quranda belə bir ayə vardır ki, bildiyiniz kimi bir yarpaq belə Allahın izni olmadan yerə enməz, eniş etməz. Bu ayənin əsasında hər bütün baş verən olayları, hətta mən görmüşəm bəzi yerlərdə baş verən cinayətləri belə bu ayəyə aparıb bağlayırlar. Çünki yəni Allah istədi bu oldu. Eyni lə o e, Kərbəla vaqiyəsində Şam şəhərində olan söhbət kimi yəni İstərdim ki, ben, bu haxta da izah verəsiz. Ərsələdim ki, e, ifrat budu çı diyəsən, hərninə Allah istədiyi olur, bizim istəyimizün heç əsəri yoxdur. Təfrit budu çı diyəsən, hərninə bizim istəyimizdir. Allahın heç e, rolu yoxdur ben, bu dünyada. Amma ortançı e, yol ki, biz onda söhbətimizdir ki, hər nə də ortancı budur ki, la cəbrə və la təfvis. Na o nə bu? O, nə bu necədir bu? Yəni aləmdə hər işçi istəyib bizdən baş verə. Buna iki şey etmək lazımdır. Biri bu ki, Allah icazə verə. İkinci bu ki, mən istəyə. İnsan istəyir. İnsan istəyir. Yəni həm <coughs> Mən istəmişəm, əsəri vardı, rolu vardı, təsiri vardı. Təsiri var bu işin baş, baş verməyində. Mən halan istəmişəm evdən durub gəlmişəm bura studiya. Düzdüm mən istəmişəm. Amma Allah da iznini verib ki, mən bu işi həyata keçirəm. Mən iradə ilə məsədim, aləm burda deyirik. Mən iradə ilə seydim, Allah izni verməsəydi, məsəl yolda maşınım qara bolardı. Mindənə iş görürdü, meydana gələrdi. Məndənə iş görsə, onlardıcı mən bir doğa bilməyəm. Düzdür? Düzdür bəli. Bəs mən də istəyəm, Allah da istəyə. Bəs hər iş istəyə baş verə, mənim istəməyim lazımdı də incəgüyü in könəm ya an könəm in dəlil ixtiyar istəyəsənəm bu ki sən sübtdən axırma biz yeah. dərdi yoxdur deyir yox, bu niyə eləyəm bu niyə eləməyəcəm məəlumdur mən bir karıyam da uçıdsən heç karısam bu yeah. müftə sözdür yoxsa də insanlar deməz ki mən istəyəm mən istəmirəm yeah. mən istəyəm çətən məsalan falan, falan xurayıyım, falan maşına minəm. İstəməyəm falan yerəcəm. Falan xurayı istəyəmirəm, süfrə başında elə he bu nu istəyəm, yeyəm, onu istəmiyəm, yeyirəm. İnki qoyun qonam, yağan qonam, indi dil ixtiyar istəyirəm. Bu, pass bizim ha. rolumuz var. O çı hər nə də biz istəyən dər bəlkə Allah da icazə verə. Budur ki, çox olur ki, mən istəyəm Bəli oğlum. Bəs məlumdur be bə oğulü həme karə e, tamam iş mənim əlimdədir. Bir bə ayrısı Bəl. da var içi. Mən təsmin tutandan sonra o da icazə verir, ya vermir. İzin verir, yol açır. İzin verir. Hz. Əli əleyhissəlam buyurur: "Ərəfətullah be fasxil əzaim və hallul əqud." Deyim mən Allahı bir şeydən tanıdım, bildim bu aləmdə Allah var. Nədan b fəsxlə əzrayəm. Az millətim, iradəylətim, təslim tutdum ki, filan işi görəm. Rus cənimə. Nə qədər bizlə şəbtan axşamı deyəm mən gedib məsələn filan kitabı oxuyacağam, gedəyim şiras cənimə oxuyacam. Tamam. Gedəcəm bu illəri məsələn filan musafirətə rus cənimə. Filan işinə dalıca, məsələn durub gedəcəm məsələn gəzməyə yağış çağır çıdəmə. Ya. Ayrı məni qonaqçalı çıdəmə. Xo, pax vəzratpuri mən bu nənə başa düşdüm. Həmə həmə kərə mən deyirəm, işlərin hamısı mənim əlimdədir. Ayrısı da bızar rol oynay. Hop. İndi necədir bu sistem, bu dərvaqəz? Allah bizə izn verək ki sən Nəcə gülün istəyələ. Bu izni verməsə üzədiyəm mərhum. Allah izni verəndən sonra biz indi növbət yetişə bizə. Allahın o icazəsi ilə icaza verib qolum tərpaşa, qaşım tərpaşa, qıçım tərpaşa hərəkət eləyəm, oturam, duram. O izni verib. İzni verəndən sonra mən bir dəfə təsmim tuturam dər vaqe duram gedəm məsələn məscidə duram gedəm e, məsələn bir tənə xastanəyə iadətən baş çəkə bilər baş çəkəm bir dəfə də o Allahın izni ilə Allah zor zor eləməyib bizə iznini verib o izni ilə nə qərir ya İznilə dururam, cədiəm nə qərirəm? Müəyyən istəklərə həyata keçirəm. Məsələn, day xəstliyə baş çəmiyim. Cədiəm nə qərirəm? Cədiəm, məsələn, birinin malını oğurlayıram. Cinayət. Allahın və izni və. var. Allahın izni pis işə, yaxşı işə var. Elə bilər olmuyor. Vəli izin verib niyə bizi imtahan eləyir? Aha, yəni pisləni, Aha. yaxşını qarşımıza qoyub ki, ixtiyarı verib Aha. özümüzə müəyyən bizə, qədər bizə bizə bəli. iznini veribdi. Yaxşının pisini də tanıtdırıbdi. İndi bizi isinə qərir imtahan elib. Sınaqdan çıxarır Aha. yəni. İmtahan elib ki, indi sənə ki icazə verdim, görəmlə qərirəcəksən. O biri gedi, o iznini Allah verib, o cücü verib, onu oğulduğa işlədi. Bəli atam öldürməyə işlədi. Biri də getdi, atam dirəltməyə işlədi. Biomaristanda, xəstəxanada necat verir, xilas eləyir. Birini necat nic verir. Bəs Allahın da alın rolu var. Allah o iznini verməsəydi, mən iş yerimdən duranmazdım. Bəli. Necədən pisşə nə, nə yaxşı iş. Mənim də rolum var. Mən iradə elədim, getdim o qorxuğa. Mən iradə elədim, getdim birini dirildirdim. İndi Allah iznini niyə verib məni imtahan etmək üçün? Mən indi burada nə iş görsəm, o işimin məsuliyəm. O işimin məsuliyəm. Biri deyə bilməz, məsələn, Allah istədi məni öldürdü. Allah icazə verdi. İstədi də o məna yəni istədi axı. Bəs təbiri bu cürdü ki, elə bir zor elədi. Yox, zor eləməy. Allah icazə verir. İcazə verəy mən öldürsəm nə məna deyim? Mən məsulam. Bəli. Niyə Allah icazə verəyim imtahan üçün. Allah imtahan üçün. Biz elə özümüzdə bu işi görürük məsələn. Uşağımıza bir az pul veririk. Deyir, "Get, bəni xəçdi." Niyə görəm bu ağlı nəcür, nəcür xəçdi? Sabah məsələn, eee bu həyatımın, e, zindecəmin hesab kitabım mənə tapşırılmıyor. Bir var pul verəyim, gedib hamısını paxlıya verək alıb gətirib varda pul verən gədi məsələn qızır alıb, gümüş alıb, bir şey alıb yani, faydalı şey alıb. İmtahan üçün. Allah da bizə izin verib buna görə ki, görə biz necə aya bizdə o dəyərləndirə biləcəyik. Daha artıq şey verə Allah bizə. Yox, dəyər yoxdur. Bəs bizim nə xəmin deyə bilmərəm. Və bunun Bu çox aydındır. Aydınlığı o qədərdir ki, dünyanın hər yerində cəssün pis iş görənin ağərilər cəzalandırırlar. Yəni təbii bir hal. Əgər Allahun işi olsaydı bunun olmasaydı və naqs yox idi cəzalandırarlar. Biz özümüz əgər uşağımız, xanım, xanımımız, həyat yoldaşımız bir səhv eləsə, yəni yanlış görürsə, yanlış bir şey fürsə ondan cəzalandır. Cəzalandır yox. Hop, niyə cəzalandır yox? Dön onun. O istəyibdi. Nə demək yox, Allah istədi, bu istəmədi. Hop. Bu bizim ortanc yol bu Allahın da rolu var bizimdir. Bir dənə qəşə misal vuram, ondan bu söhbəti qutaram. E, bu eee Mərhum Allama Cəfəri bizim böyük alimlərdən idi. Dedi ki, bu bəstə böyük fəlsəfə ustadır. Fəlsəfə ustadır, bəli. Mə dedi bundan qəşə misal bu bəhsə başa salmaqı yoxdur. Dey elə bil sən, məsələn bizim qolumuz qəturlu. Hop. Bu qola cətrələr nə qoşarlar? Bir dənə plasmas bir, bir o, saxta toxlanışdı yəni. Bir qol qoşarlar, elə keçirən iki bir qol qoşarlar. Ç ona batırı qoysun və bərkə vursun işləyəcək. Vurmasa işləməyəcək. Elektriklə işlədirik, elektriklə işləməli. Elektriklə işləyəcək. Elektriklən işləyəcək, elektriklən elektriklən işləyəcək. işləyəcək. E, i̇ndi bu qol istəyə-istiyə iki şey, bir şügər, iki şey lazımdır. Nəmanədir? Biri o elektrikdir. O olmasa işləməyəcək. Mən ə e, hey də iradə eləyəm, hey istəyəm. Bu tox yoxdur çü, ilişdirici yoxdur çü istəyə. İsteyər. Hı hı. Əlbəttə şey yox. İsteməz də. Mən məli istəyəm o. İsteyəm, əla bu istəyəm ki, qalxa məsələn sənə hərəkət eləyə. Bir, məsələn pul verə. Yox qalxa bizənə məsələn vura sənə. Ha. Olmaz illər boydu oturam belə hey iradə eləyəm istəyəm o istəhdən bir şey çıxmaz. Həm. Tox lazımdı. O elektrik lazımdı. Elektrik üçün pəss bu işi görmədə sizə pul verəm ya verəm. əsəri var tə. İndi elektrik üçün nə təsiri nə qədridir? Bu ki mənə bu imkanı yaradı ki Mən pis iş görəm, yaxşı iş görəm. Amma məni ilzam eləmir, vaxta eləmir, pis iş görəm ya yaxşı iş görəm. Amma lazım dey o bu işi görmədi. Ağıl buna hökm edir, bəli. Belə roş aydındı da. İndi elə kitirək gələndən sonra mən bu əli eləyə biləyim istədiyimlə, istədiyim yerdə işlədəm. Hop, indi istəsəm pul veriyəm sizə. Təbii bir haldır. Bu nə manadıdır? Yaxşıdır. İstəsəm bununla cəliyən bəşərə xidmət edəyəm, yaxşıdır. İstəsəm də nə gərir? Hər bir üstündə hamsinin, danım. Alam da yığın tox kimindir? Allahın istəyi elişdir. O tox və elişçilik kimindir? Allah imcan verəyi bizə iş görməyə. Amma nə iş görər? Bəli, bizim iradəmiz ondadır. Hı. təsiri var və o iradə ilə biz pis şey yox yayaqcı. Sonda ustadı qısa da olsa istərdim buna ə, izah gətirəsiniz ki, bəzi şərtlər vardır ki, yəni cəmiyyətimiz arasında deyirlər, məsələn, mən ə, oğlanlar bildiyiniz kimi 14 yaş yarımdan, xanimlərdə 9 yaşdan Allahın qoyduğu yol, yəni namazdır, orucdur insana vacib olur Əlqəraz. Yəni bəziləri bu e, məsələyə bu prizmadan yanaşırlar ki, mən məsələn 30 yaşımda, nə bilim 40 yaşımda e, dinə gəlmişəmsə, namaza, imana gəlmişəmsə, e, bəs Allah özü məni hidayət eləyib bu yaşımda, bəs bu anlama gəlirlər ki, qılmadıkları günlərin qəzası vacib hesab etmirlər özlərinə. Yəni Allahın ixtiyarına ha, əlaqələndirirlər məsələn. Onda 2 dənə söhbət vardı. Biri bu ki, əslində dinə gəlmələri Bir izapçı o dində olmayan günlərin vəzifəsidir. Bəli. Bu iki dində olmayan günlərin vəzifəsi nədir? Bu fiqhə mərhubbi, əchoma mərhubbi və o dinə çalandan sonra Allahdan şər'idən soruşuq. Mən o günlər üçün yox idim, cərahnə gəyiram. O deyə məsələn fərzlə falan şui anzam və falan vermə. <coughs> o iş, bir şeydür bizim əlimiz duğlu. O ə, məsələn mən fərz eləyib ə, atamla bir il məsələn küsür idi. Bu günləri barışmışam. Xop deyəm atacan sənə mən məsələn çeşmişdə, gələ həftədə məsələn bir dənə çörək алып gətirirdim. Sənə həftədə bir dənə qızıl алып gətirirdim. İndi nə xeyir? Ataya deyəcək elə alçat yolların əvəzin Yetdi azaqduları sənə çəşdi. Halanın xoşun. O əhkamdır. O Allah müşəxəsilidir. Deyib ki, məsələn, filan işləri ki, o məsələn 30 il yenzəğ eləməyibsən elə və ya də eləmətə ibland bir yana. Bəl. Onu gərək görək əhkamı nədir? Bir şey dur bizim əlimizdə. Və Allah da təbii ki tələb eləyir qəzaları, yəni icra olunma. Namazda tələb, elə, Orucda. tələb eləyir. Orucda tələb eləyir. Aylarda belə gərək görək nədir. Amma bu içimə 30 yaşında indi Allah deyəm yox Allahım boğunlu Allah indi istəyib yox. Mən cərah görəm ki bu 15 yaşımla o vəzifəmi ancaq vermişəm ya yox. Yəni cərah gediyim görəm ki belə xələ bu dünya çimin əlindədir. Mən hardan dünyaya gəlmişəm? Bəli. Mən bu dünyada nəyəsiyəm? Bundan sonra öldüm aracıdəsə. Axtarıdım belə xələ ind internet də vardı. Sonra Acər axtarıdım 30 yaşlıyancə hələ tapa bilməmişdim. Allah yanında üzrüm, üzürlüyəm. Həm. Və ondan önə mən istəmişəm cinə. Nə Allah istəyib, tutduğu sözdür. Mən istəmişəm, Allah icazə verib. İcazə var, eynən o tox kimi, elektrik. O vardı. Amma eyni halda o ola ola icazə olula mümkündü mən axtaram, əlləşəm tapam yollu ya yox deyəmişmən hələ qoy yeyək çax çörəgə hələ nə olu? Onda mən kəsirem Allahım boynuna qammarıq. Allah iznini verib imtahan üçün onun önəsi bizimdir. Yəni Allahın hidayəti hər an bütün hamıya var. Qalıb insanın qəbul edib etməməsi. Allah izn icazəçi verib dərvaqə o hidayət zəminəsini o e, münasibəti yaradır icam bu cür bəli. Amma indi mən nə qəhrmişəm O insanın özündədir. İnsanın boynundadır bə. Çox sağ olun usta, təşəkkür edirəm gözəl ol. şərhləriniz üçün. Siz ümütal Allah'a tapşırıram. Təşəkkür, təşəkkür edirəm, sağ olun. Məmnun inşallah. Ci Allah hamımızı düz yola hidayət eləsin Amin, və ağbəsə xeyirlər. Təşəkkür edirəm. Sağ olun. Dəyərliz izləncilər, bizə ayrılan vaxt artıq başa çatmışdır. Sizləri ümütal Allah'a tapşırıram. Allah mütaalın daim nəzərində olan bəndələrindən ola inşallah. Vəsallamun aleykum və rahmetullah və bərəkət.